Üzeyir Quliyev Müşfiq Abad qəsəbəsində məcburi köçkünlərin binasında yaşayır. Elə həmin ərazidə də xırda alverlə məşğul olması üçün obyekt tikdirir. Üzeyir deyir ki, obyektin bir otağını başqa bir xanıma kirələr. Lakin çox keçmir ki, həmin kirəçi xanım və rəfiqəsi obyektə sahiblənmək qərarına gəlirlər. Dükkanın bir gözünü təmir etməyə də imkanım çatmadı. Həmin qadının biri mənə 600 manat qabaqdan pul verdi ki, siz onu təmir edin. Təmir edin, verin mənə, mən işlədim. Mən də təmir etdim, verdim həmin arvada. Arvad mənə 6 ay rəsmi pul verdi. 6 aydan sonra ortadan bir qadın çıxdı ki, güya bu obyek mənimdir, bunun sənəti mənim adımadır, sən pulu mənə verməlisən. Onun ikisi də Füzuli rayonundandır. Hətta bir söz deyirəm, onun kurumun adında bir qadının 2 dənə idmançı oğlu var. Məni gəlirlər neçə dəfələrlə, məni hədəliyiblər, ölümlə hədəliyiblər. Mən də ona görə bütün qurumlardan xahiş edirəm ki, sabah mənim başıma bir iş gəlsə, məni öldürsələr, bilsinlər ki, yəni mənim düşmanım uzaqda deyil. Hətta bir dəfə böyük dava düşüb, qonşunun iştirakı ilə mən ayrılmışam, polisə də düşmüşük. Polis də sağ olsun ki, haqqa qərar verdi ki, onlar haqsızlıq edib mənə qarşı. Nəticə heç nə. Nəticə heç nə olmadı. Yəni mən ona görə Qaradağ rayonunda polis idarəsindən, rəisindən xahiş edirəm. Qasım Qomu sədrindən də xahiş edirəm, cənab prezidentə müraciət edirəm ki, cənab prezident, mən 7 baş küfrətəm, həmin qadınlar məni ifşa eləmək üçün üstümə adam göndərirlər, onun 2 idmançı oğlu var. Mən bugünkü gündə öyrəyirəm, mən də körpə uşaqlarım var, bəl olaraq kim saxlayar? Sizdən xahiş edirəm, dönə-dönə xahiş edirəm ki, mən bu işdə köməkli yerəsiniz. Mən dövlət orqanlarının hamısından xahiş edirəm ki, mənim vəziyyətim çox pistir. Mən görhansız zamanda yaşayır ki, mən körpə uşağım dərsə gedində, mən baxıram onların dalgarınca üçün, birdən ona nəyəsə yerlər. O dərəcədədir vəziyyət. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.